Azərbaycan ordusunun hərbi qulluqçusu intihar edib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, iyulun 5-i saat 17:00 radələrində Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Rəvan Zeynalabdin oğlu Tağıyevin ona təhkim edilmiş avtomat silahdan atəş açaraq özünü öldürməsi faktı ilə bağlı hərbi prokurorluqda Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb. Hazırda istintaq davam edir.